Dedim ki bu milletin milli içkisi ayrandır dedim. Ayranın yaranma tarixi çox maraqlıdır. Göktürklər zamanında turşmuş qatığın, yəni yoqurtun turşuluğunu azaltmaq məqsədilə ona su qatırmışlar. Beləcə yeni içki növü, yəni ayran meydana çıxır. Başqa sözlə, açılarımız özlərdə bilmədən Ayranı kəşf ediblər. Nehrədə yığılmış qatığın qalığı yüksək kalorili qida məhsuludur. O qatığa su və duz əlavə edilməklə əldə edilir. Hələ qədim dövrlərdə yerli usulla qatıqdan kərə yağı alınardı. Bu zaman qatığın və xamanın nehrədə çalxalanmasından südə bənzər turşməzə maye əldə olur. Bu içki ayran adı ilə sərinləşdirici içki kimi istifadə edilirdi. Tərkibində az miqdarda yağ, zülal və 0.7, 0.8 faizədək süd turşusu olur. Ayran həzm orqanlarının fəaliyyətini yaxşılaşdıran unikal milli içki növüdür. Dolğa bişirərkən, doğramaq, hətta şor hazırlanarkən ayrandan təkib vasitəsi kimi istifadə olunur. Hazırda ayranı sənayedə xüsusi texnologiya ilə istehsal edirlər. Ayran ilin istənilən vaxtında susuzluğu daha tez yatırır. Ev şəraitində ayranı qatıqdan və ya süzmədən hazırlamaq mümkündür. Hazırlama qaydası isə çox sadədir. 1 litr qatıq və ya süzmə, 1 stəkan su, duz və salça. İstəyə görə nanə kimi bitkilər əlavə edə bilər. Ayran bu baxımdan şəkər xəstələrinə də məsləhət görülür. Amma ayran yağlı və kalorili olduğundan kökəlməyə səbəb olur. Bundan başqa, təhirsəxleyenlərə də məsləhət görülmür. Orqanizminizin su itkisinin mənfi təsirlərini aradan qaldırmaq üçün Hər gün bir istəkan ayran için. Nəfəs darlığı, baş ağrısı, təzyiq düşməsi kimi halların qarşısını almaq üçün mütəxəssislər ayranı məsləhət görürlər. Sağlamlıq üçün də son dərəcə faydalı bir içkidir. Ayranın tərkibi kalsium, kalium, zilov, A, B12, D və B6 vitaminləri ilə zəngindir. Bu içki bütün yaş dövründə olan insanlara faydalıdır. Onun heç birik istəsəri yoxdur. B vitaminləri ilə zəngin olan ayran yuxusuzluğa, narahatlığa və stressə kömək olur. Ayranın antioksidant xüsusiyyətləri var. Mədə-bağırsaqlardakı bakteriyaları təmizləyir. Zəhirlənmələrdə ayrandan istifadə olunur. Bu serinləşdirici içki immunitet sistemini möhkəmləndirir. Xərçəngin yaranma riskini azaldır. Kalsiumla zəngin olduğundan sümük və dişlərə də faydalıdır.